bilmirəm, nə bilim ola. Mən heç bilmirəm özüm nə qədər maaş alıram. Ay yox, valla mən elə şeylər mənliyi deyir. Mən nə bilim ola. Bangorundur da, nə bilim, nə qədər maaş alıram. Maraqlanmamışam. Yox, xəbərim yoxdur. Məncə, yəni öz rəsmi maaşı bəlkə 3000-4000 manatdır. Hardan bilim, ey? O şeylərində bizə aidiyyəti yox. Ha, başıma dolan, mən elə şeyə qadı olan, mənə qadma elə şeyə. Allah ona can sağlığı versin, prezidentdir qardaşım, qurban olsun. Mənə elə şeylə valla yox. Mən özüm deyim nə qədər pensiya, mən 56 maaş veteranım, müharibə ver, pensiya alım. Amma qaldı ki, valla mən ha, prezidentdən... Gülə bilmərəm axı. Xeyr, heç vaxt maraqlanmamışam. Amma onu bilirəm ki, İlham Əliyev prezidentdən başqa biznesmendir. Nə bilim, bizə demir axı, biz haradan bilək olma, valla da. Mənim nəyimə lazımdır ki, prezident nə qədər maaş alır. Mən ancaq özüm fikirləşirəm, görüm nə qədər maaş alır. İkinci də ki, prezidentin mən işinə qarışa bilmərəm ki, nə qədər maaş alır. Nə qədər çox alsa bizim başımızın ucalığıdır. Nə bilim, alı 5-6 maaş. 15 min manat. Allah nə bilim, deyənə görə... 5000 məsələn manatdır, dollardır, elə bir eşitmişdim ola çoxdan. Mən elə şeyə fikir vermirəm, heç fikir vermək də istəmirəm. İndi o vəzifə gəlsədir də, yəqin ki prezidentdir, yaxşı olar. Mən ona nə deyə bilərəm ki, o almalıdır, bizdən də yaxşı almalıdır. Amma adi insanların da gərək maaşını yaxşı eləyəsən ki, hamı yaxşı dolana bilsin. O özü o çətinliyi, millətin çətinliyini görürsə, deməli maaş hamı da yaxşı olmalıdır. Prezidentimiz yüksək olmalıdır. Mənim ayrı adamın maaşı maraqlandırmır. Mən öz maaşımı maraqlandırmıram. Bilmirəm. Yox, xəbərim yox. Bilə bilmərəm, mənim nə işim var? Alın, mən nə bilim, mən adım Azərbaycan vətəndaşıyım. Mən deyən mərəm ona. Bilmirəm, mən nə bilim. Ba, mən onu elə televizorda görmüşəm, elə küçələri görməmişəm. Dayıcan, mən nə bilim. Onu məndən soruşmur, geç jurnalistlərdən soruş. Jurnalistlərin akademikindən, alimindən, şairindən, yazıcısından. Məndən oturmur, durmur, yoldaş gəlir. Salam mələküm, mələküm, salam, onu da televizorda görür.